Rusiyanın Moskva şəhərində təcili yardım maşınının sürücüsü həkimi öldürüb. Rusiya kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə onlar ər-arvad olublar. Bildirilir ki, həmin şəxslərin oğlu polisə müraciət edərək atasının evdə anasını öldürdüyünü deyib. Hadisə yerinə gələn hüquq-mühafizə orqanlarının əməkdaşları mənzilin içərdən bağlanan qapısını aça biliblər. Onlar otaqların birində kardioloq qadını ölü, əri olan sürücünü isə yaralı vəziyyətdə tapdılar.